Ceyran amandı ceyran, halım yamandı ceyran. Ceyran amandı ceyran, halım yamandı ceyran. Bugün biz kimin toyunu çekeceğiz ve bizi harda gösterecek? Mətbəximiz də sizindir, zalımız da sizindir. Buyurub çəkə bilərsiniz. Müğənnilər gələndə gedib qapıdan bir gizlincə baxırsınız. Alqışlayar dəyərli qonaqlarımız, alqışlayar meybizdən gəlimizi. Bir-birimizi Naxçıvanda gördük. Gün o gün olsun biz cıdır düzündə toy eləyək. Toylar az olur, sizdə necədir bəs? Gündə efirlərə çıxırlar, onlara baxanda mən də yaxşıdır. Gözünüz bizdə olsun, biz gəlirik.